Bərdənin Mustafa Ağalı kəndində 19 yaşlı qızı qohumu qaçırıb. Daxil olan məlumata əsasən Bərdə rayon polis şöbəsinin əməkdaşları əməliyyat axtarış tədbirləri həyata keçirib. Məlum olub ki, 19 yaşlı Cahan Seyidlini yanvar ayının 29-da günorta saatlarında kənd sakini Elçin Salahov qaçırıb. İddiaya görə o tək olmayıb. Polis qaçırılan qızın yerini müəyyən edib və ailəsinə təhvil verib. Bildirilir ki, Elçin Salahov əvvəllər evli olub və onun həmin nikahdan iki övladı da var. Faktla bağlı araşdırmalar davam etdirilir. Həmin nəvəsi də gedib götürüb qaçıbdı. Milisiyalar sağ olsun, onların köməyindən qaytardı qaldı. Qaçıran tərəfin evli olduğunu yazıblar mətbuatda. Belə bir şey varmı? Əş, olur Şəmkirdə dəsən olubdu, hə. İşdən kimi getdi polisiyə. Düzdür, qızı geri qaytardılar. Qızı çox incitdilər. Ancaq axırki yekun vəziyyətdə qızı qaytara bildik. Qız onu istəmir də, bu evli kişidir, çox yaşlıdır. Qaçırma məcburu olubdu, alladı, evdən çıxardı.